Edirne'de aşkarlanan növbəti kütləvi məzarlıq qardaş ölkə Türkiye'de de geniş rezonans doğurub. Əksər media orqanları Ermənistanın vandalizm aktını işıqlandırıb. İstanbul'dan bizimle birbaşa bağlantıda olan xüsusi müxbirimiz Neymət Əkbərli bu barədə danışacaq. Neymət, salam. Türkiye'nin reaksiyasını səndən eşitmək istəyirik. Salam Dilara xanım. Qocabəndin Edirne kəndində Azərbaycanlara məxsus kütləvi məzarlığın aşkarlanması Türkiyədə geniş müzakirələrə və rezonansa səbəb olub. Əl ayaqları məftil və kəndirlərdən istifadə etməklə kütləvi şəkildə dəfn edilən soydaşlarımızın geyimlərinə baxdıqda isə onların hərbiçi olduğu məlum olub. Bu isə Türkiyədə Ermənistanın törətdiyi müharibə cinayətlərinə qarşı beynəlxalq cəmiyyətin adekvat cavab tədbirlərinə olan tələbini daha da gücləndirir. Bilirsiniz ki, Edirli kəndindəki kütləvi məzarlığa xarici Kiv nümayəndələrinin iştirakı ilə baxış keçirilibdir. Türkiyənin Anadolu Agentliyinə istinadən Türkiyə mediasında yayılan məzarlıqla bağlı xəbərlərdə bildirilir ki, bu Ermənistanın hərbi cinayətlərinin yalnız kiçik bir hissəsidir. Xocalı, Qaradağlı, Ağdaban, Ballıqaya qətlamları Ermənistanın törətdiyi soyqırım aktları sırasında yer alır. Edirli'də aşkar edilmiş qalıqların 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş, bugünə dək taleyi naməlum olan soydaşlarımıza məxsus olduğu ehtimal edilir. Halbuki Ermənistan tərəfi dəfələrlə edilən çağırışlara baxmayaraq törətdiyi müharibə cinayətlərini dünya şümayətindən gizlətmək məqsədi ilə həmin şəxslərin taleyi eləcə də Azərbaycanlıların kütləvi dəfin yerləri barədə məlumatları təqdim etməkdən də boyun qaçırmışdı. Onu da qeyd etməliyik ki, Ermənistanın 1949-cu il Cenevrə Konvensiyasının tələblərini kobudcasına pozması və Azərbaycanlara qarşı etnik nifrət siyasəti yürütməsi Türkiyə gündəminin əsas mövzularından birinə çevrilibdir. Xatırladaq ki, həmin kənddə bu ilin fevral ayında da Azərbaycanlıların kütləvi dəfin edildiyi məzarlıq tapılmışdı. Məhz dünya ictimaiyyətinin biganəliyi və Ermənistanın beynəlxalq hüququn müvafiq mexanizmlərindən yayılması hesabına o zaman da lazımı reaksiya göstərməmiş oldu. Qardaş ölkə Türkiyədə artıq dünya ictimaiyyətini ikili standartlar tətbiq etməkdən əl çəkməklə bağlı çağırışlar edilir və bu mövzu ilə bağlı insan haqları beynəlxalq hüquq üzrə ekspertlərdən fikirlərini də növbəti buraxışlarımızda təqdim edəcəyik. Söz təkrar sizdədir. Təşəkkür edirəm və bir daha xatırladım ki, Türkiyədən xüsusi müxbirimiz Neymət Əkbərli bizə son Türkiyənin reaksiyasını bizə çatdırdı.